Türkiye ordusu dünya miqyasında en güçlü ordular sırasındadır. NATO'da güc baxımından ikinci ordudur. Biz de Azerbaycan'da Türk ordusunun küçük modelini yaratmak azmindeyik. Artık bu sahada praktiki işlere start verilip, bunu Prezident İlham Əliyev fevralın 26-sında yerli ve harici medya nümayendeleri için geçirdiği mətbuat konferansında deyib. 4 saatten artık müddətdə 35'ten çox dünya mediasının 50'ye yaxın sualını cevablandıran Prezident, həmçinin konferansda sayı itibariyle çoxluq təşkil edən Türkiyeli jurnalistlerin Azerbaycan-Türkiye əməkdaşlığına dair suallarına da aydınlık getirip. Dostluq-qardaşlıq əlaqələrindən danışan dövlət başçısı ölkədə dövlət xətti ilə icra edilən layihələrdə ən çox Türkiyə şirkətlərinin yer aldığını bildirib. Məsələni şərh edən hərbi ekspert Ədalət Verdiyev bildirdi ki, 1992-ci ildən bəri bütün platformalarda bir-birini dəstəkləyən Türkiyə və Azərbaycan hərbi sahədə də müsbət nəticələr əldə edib. Əslində qalarsa, Azərbaycan artıq NATO modelini muhakkak tətbiq etməyə başladı. Lakin bu modelin tətbiq edilməsi ilə paralel Türkiye modeline kesilmesi, tähsil parametrelerini NATO standartlarına uygunlaştırılması ile müşahiyyat olunacak. Diğer taraftan ise Azerbaycan ve Türkiye her yıl çok sayıda, bazen ona kadar birlikte təlimler hayata geçirdiler ki, bu birlikte təlimlerin neticesinde elde olunan təcrübəni de biz zaten müharibəsində büyük uğurla tətbiq edə bildik. Azərbaycan silah arsenalını Türkiye'den aldığı yeni silahlarla daha da zənginləşdirəcək. Dövlət başçısı keçirdiği mətbuat konferansında qeyd edib ki, Türkiye şirkətleri Azərbaycanda inşaatla bağlı 10 milyard dollardan çox dəyəri olan layihələrdə iştirak ediblər. Artıq onların fəaliyyəti bundan sonra daha da genişlənəcək. Qarabağda qurulan infrastruktur layihələrə ilk növbədə Türkiye şirkətleri cəlb olunub. İnşaat, yenidən qurma, tarixi abidələrimizin bərpası və yolların çəkilməsində yaxından iştirak edirlər. Çünki Türkiyə və Azərbaycan əlaqələri tarixən yaxın olub. Azərbaycan-Türkiyə parlamentləri arası işçi qrupunun üzvü, millət vəkili Sevil Mikayılova deyir ki, 1993-cü ildə qardaş ölkə Ermənistanla sərhədləri bağlamaqla Azərbaycana dəstək verən ilk ölkə olub. Ermənistanla sərhədlərini Türkiyə məhz Azərbaycanın işğal altında olan əraziləri ucbatından bağlamışdı və işğalçı ölkəni beynəlxalq hüquqa hörmət etmək üçün bir təzyiq vasitəsi kimi, yəni bu addımından istifadə edirdi. Amma bugün artıq yəni yaranmış bu reallıqda Türkiye ve Ermenistan arasında olan münasibetlere de elbette ki kardeş Türkiye özü yeniden bakabilir. Bu diplomatik əlaqələrin yeniden bərpa olunması meselesi, sərhədlərin açılması meselesi formasında hayata geçirilebilir ve 44 günlük müharibə dövründə Türkiye tarafından çok vacip destek gösterildi. Vaxtlı vaxtında keskin beyanatlar şeklinde bu öz ifadesini tapdı. Monitoring merkezinde Rusya ile yanaş Türkiye'nin de təmsil olunması kardeş ülkenin proseslere obyektiv yanaşması ve verdiği kararların beynəlxalq hüquqa söykənməsinin bariz nümunəsidir. Münaqişədə ümumiyyətlə kifayət qədər qurucu bir mövqə tutan, konstruktiv bir mövqədə olan bir dövlətin artıq bölgədə olması və sülh proseslərini dəstəklənməsi, eyni zamanda bu proseslərin aktiv bir iştirakçısına çevrilməsi əlbəttə ki, həm cəmiyyətimiz tərəfindən, xalqımız tərəfindən dəstəklənən bir addımdır. Düşünürəm ki, beynəlxalq mənada da bu xüsusi önəm daşıyır və Türkiyənin artan rolu Cənubi Qafqazda, bu regionda daha davamlı sülhün, daha dayanıqlı sülhün elde olunması için çok vacibdir. Görünen mənzərə odur ki, Azərbaycan-Türkiyə əlaqələri bütün sahələrdə getdikcə genişlənir. Əminliklə demək olar ki, Türkiyə və Azərbaycan arasındakı sıx əlaqələr iki qardaş ölkəni regionun güc mərkəzinə və söz sahibinə çevirəcək.